Bakın sevincim bu da yıkılmışım dizim başım parça parça sevincimle. Çünkü Cenab-ı Prezident bu sürprizi bana çok güzel yaşat. Dünenki ömürlüğü haberinden sonra bugünkü azatlık haberi Cenab-ı Prezidentimize minnettarım. Çok sevinirim, çok minnettarım. Cenab-ı Prezidentimizin gözlerinden, ellerinden öpürüm. Çok sağ olsun ki biz analara bu sevinci yaşattı. Teşekkür ederim hamuya, bütün halkıma teşekkür ederim. Kim benim yanımda olup olmayıp sevincime şerik olan her bir kese teşekkür ederim. Cenab-ı Prezidentimiz onları ne vası getireceğini ümit ediyorum elbette ki. Çünkü benim prezidentim 30 ildən sonra torpaqlarımı alan cənab prezidentim mənim balamı da orada qoymaz. Amma bu qədər tez bir günə alacağım bu cavaba inanmırdım ki, dünən pis cavabıydı. Ömürlük həbs cəzası aldı bu günlər, amma bu azadlıq xəbərini aldıq dünya bizimlə. Bəli, Allah heç kimə bu bir övlad dağı idi. Amma bu dağın, bu övlad dağının ömrü qısa oldu. Anamız yaxın zamanda, yaxın vaxtda öz evladına qovuşacaq. Hüseyinlə. Hüseyin Axındovun anası. Əsirlikdə olan. Düşmən əlində olan. Düşmən işgəncələrindən üz-üzə dayanan Hüseyinin anası. Bəli, ondan bir gün öncə ömürlük cəza kəsmişdilər bu Hüseyin balamıza. Şükürlər olsun, möhtərəm prezidentimiz. Bunların hamısını ləğv etməyi bacardı. Və bir balamız, bir oğlumuz Hüseyin geri dönəcək. Allah heç kimə düşmən çörəyi yemək qismət eləməsin. Allah heç kimə düşmənin ölkəsində, düşmənin həbsxanasında yaşamağı qismət eləməsin. Allah heç kimə və heç kimi düşmənin işgəncələrindən üz-üzə qoymasın. Mən bilirəm, çox gözəl bilirəm, düşmən işgəncəsi nədir? Filmlərdə görmüşük, ədəbiyyatda oxumuşuq, şahid olanlar danışıb. Şükürlər olsun Allaha. İnşallah bizim Hüseyin balamız geri dönəcək. Bir ananın sevincini hər birimiz yaşayır. Digər anamız da bu sevinci yaşayır. Çünki iki balamız əsirlikdə idi. İkisinə də ömürlük cəza kəsmişdilər. Sevincinə şərik olduq ananın.